Ölkəmizdə həyata keçirilən davamlı iqtisadi inkişafın mühüm şərtlərindən biri kimi şəffaflığın və maliyyə intizamının təmin edilməsi, aparılan iqtisadi islahatların korrupsiyaya qarşı mübarizə tədbirlərlə dəstəklənməsi, prokurorluq orqanları tərəfindən daim diqqət mərkəzində saxlanılmaqla korrupsiya hüquq pozmalarına qarşı kəsərli və ardıcıl mübarizə tədbirləri davam etdirilir. Həyata keçirilməkdə olan belə tədbirlərin davamı kimi baş prokuror yanında korrupsiyaya qarşı mübarizə baş idarəsi tərəfindən keçirilmiş əməliyyat axtarış tədbirləri nəticəsində Lütfi Qədirovun 2010-2020-ci Mədəniyyət Nazirliyinin nəzdində fəaliyyət göstərən Azərbaycan Dövlət Nəfəs Alətləri Orkestrinin bədii rəhbəri işləyərkən xidməti vəzifələrinin icrası ilə əlaqədar tabiəçiliyində olan əməkdaşlara ümumi himayədarlıq və laqeydlik müqabilində onlardan küllü miqdarda rüşvət almasına dair kifayət qədər dəlillər aşkar edildiyindən toplanmış sübutlar əsasında cinayət işi başlanmışdı. İstintaqla Lütfi Qədirovun orkestrin hazırda şəxsiyyətləri istintaqla araşdırılan digər vəzifəli şəxsləri ilə cinayətkar əlaqəyə girib aralarındakı ümumi cinayətkar niyyəti əsasən korrupsiya sxemlərindən istifadə etməklə orkestrdə müxtəlif vəzifələrdə fəaliyyət göstərən ayrı-ayrı şəxslərə 2017-ci ilin yanvar ayından 2020-ci ilin iyul ayına dək olan müddət ərzində işə gəlməyərək əmək funksiyalarını yerinə yetirməmələrinə baxmayaraq onlarla bağlanmış əmək müqavilələrinə xitam verilməyib, xidmət illəri üzrə əmək stajının hesablanması müqabilində əməkdaşların hər biri üçün ayrılmış plastik kart hesablarına köçürülmüş əmək haqqının 85-90% həcmini təşkil edən küllü miqdarda pul vəsaitini özü və qabaqcadan əlbir olduğu şəxslər üçün rüşvət qismində almasına əsaslı şübhələr müəyyən edilib. Hansı məbləğdə olduğunu xatırlamırsınız? Bu hansı ay puludur, nə kimlərin puludur, nə üçün yığılmış puludur, orada niyə saxlayırdınız bu pulu? Qısaca nə məlumat verə bilərsiniz bundan bağlı? Qeyd olunan qanunsuz əməllərə görə Lütfi Qədirova Cinayət Məcəlləsinin 311.3-cü qabaqcadan əlbir olaraq küllü miqdarda təkrar rüşvət alma maddəsi ilə ittiham elan olunaraq barəsində Binəqədi rayon məhkəməsinin qərarı ilə 4 ay müddətinə həbs qəti imkan tədbiri seçilib. 62 dənə işçim var özümdən bir yerdə. Bağ evindən baxış zamanı çıxan bu kartlar mən tərəfdən, mən də bankanatdan mən özüm çağırmışam. Öz mənafiyim üçün həçdimkən. Hazırda cinayət işi üzrə digər təqsirli şəxslərin dairəsinin tam müəyyənləşdirilərək məsuliyyətə cəlb edilməsi, o cümlədən cinayətin törədilməsində bu və ya digər formada iştirak etmiş şəxslərin aşkar edilməsi istiqamətində zəruri və təxirə salınmaz istintaq əməliyyat tədbirləri davam etdirilir.